Xəzər rayon polis idarəsinin əməkdaşlarının keçirdiyi əməliyyat nəticəsində Elnur Əsədov və onun başçılıq etdiyi dəstənin 7 üzvü tutularaq istintaqa təqdim edilib. Araşdırmalar zamanı Elnur Əsədovun sosial şəbəkələrdə tanış olduğu, şəxsiyyəti məlum olmayan İran vətəndaşının göstərişi ilə paytaxt ərazisində narkokuryerliklə məşğul olan dəstə yaratdığı müəyyən edilib. Elnur Əsədovun İran vətəndaşı ilə narkotik vasitələrin alqı-satqısı məqsədi ilə yaranan əlaqələri sübuta getirilib. Onun evinə və avtomobilinə baxış zamanı 1 kilograma yaxın heroin və metamfetamin aşkarlanıb. Nəyin qalır? Mənə bir xəbər ver. Bu cəmaata mən bir söz deyim. Qaqa, hara çıxardaq onları? Ev hardadır? Onu qıraq bucağa qoy. Fəyaz, mən sənin də deyəcəm ara çıxsınlar, qaqa. Çəklərin damısını çəkmişəm, axtacam indi sənə hamısını. Bir dəqiqə, 5-10 dəqiqə səbirli ol deyirəm.